Videoya baxan hər kəsdən xahiş edirik ki, kanala abunə olub, videoları bəyənib və yazmağı unutmayın. Türkiyəli müğənni Doğuş son açıqlaması ilə diqqət çəkib. Axşamas xəbər verir ki, ifaçı axşam Yıldızı proqramında qonaq olub. O bildirib ki, övladlarına mahnılarını miras qoyub. Star yalnız səhnədə ulduz olmalıdır. Normal həyatda ulduz kimi yaşayarsa, ünsiyyət problemi olar, psixoloji problemləri yaranar və dərman atmaq məcburiyyətində qalar. Star olmaq yalnızlıqdır. Heç bir ulduz da yan-yana gəlməz. Hazırda əlində minlərlə əsərim var. Onlar övladlarıma mirasımdır. Önemli deyil, məndən sonra onlar oxuyar. Arda ifa edər. Bir az özümü geri çəkdim. Bunu bilərək etdim. Buna səbəb Azərbaycanə gedişim oldu. Bir az uşaqlarımla vaxt keçirmək istəyirəm. Ailə müqəddəsdir. Doğuş həyatının film olacağını açıqlayıb, iki yerdən təklif aldım. Bir az gözləyin dedim. Özüm də səbirsizlənirəm, amma bir az da gözləmək lazımdır. Uşaqlığımı oğullarım canlandıra bilər. Çox qıman ki, arda olar. İlk səhnəyə çıxdığım vaxtları isə Rein min oynaya bilər. Məncə o bu təklifi qəbul edər filmin qəbulanmaq insanların öhdəsinə qalacaq. Çünki yaşadıqlarım normal değildi. 14 yaşında ürəyimdən bıçaqlanmaq belə olub. Məncə izləyici bunu görmək istəyər. Bir də mən yaşadıqlarımın 100 faizini yazmamışam. Kitabımda 10 faiz məlumat var ki, bu belə bəs etdi. Ürəyimdən bıçaqlanmaq mənim üçün əhəmiyyətli değildi. Mənə təsir edən həbsxanada olarkən ziyarətimə heç kimin gəlməməyi idi. Yalnızlığım oğullarıma qədər davam edirdi. İndi onların gözünə baxmağım kifayət edir, cənnəti görürəm. Doğuş aparıcının əsl adınız Orxan Baltacıdır. Niyə adınızı dəyişdiniz? Sualına isə belə cavab verib: Yenidən doğa bilmək üçün. 18 yaşımdan bəri doğuşdur. Çox uğursuz dövrüm olduğu üçün Orxan adını sevmirəm. Bir oğlum daha olsa, adını Orxan qoymaram, o dərəcədə.